Niye böyle heyecanlısınız? Aferin birincilerimiz. 15 sentyabr Bilik Günü münasibətilə Abşeron Xızı Regional Təhsil İdarəsinin tabeliyində fəaliyyət göstərən bir sıra məktəblərdə yeni dərs ilinin başlanması böyük sevinc və bayram əhval-ruhiyyəsi ilə qeyd olunub. Tədbirlərdə müəllimlər, şagirdlər və valideynlər iştirak edərək balacaların ilk dərs həyəcanını bölüşüblər. Sumqayıt şəhəri 23 nömrəli tam orta məktəbdə şagirdlər, müəllimlər və valideynlərin iştirakı ilə yeni dərs ilinə rəsmi start verilib. Məktəb həyəti musiqi sədaları və rəngarəng çıxışlarla əsl bayram ab-havasına bürünüb. 2025-2026-cı tədris ilində 23 nömrəli tam orta məktəb 168 birinci sinif şagirdi ilə tədris ilinə başlayır. Bu tədris ilində məzunlarımızdan qeyd etmək istəyirəm ki, 139 məzundan 118 nəfəri birinci mərhələdə ali məktəbə qəbul olmuşdur. Onlardan bir nəfər Məmmədli Məmməd Respublika Fənn Olimpiadalarını və Rumuniyada keçirilmiş Beynəlxalq Kimya Olimpiyadasının iştirakçısı olduğuna görə müsabiqədən kənar Bakı Ali Neft Məktəbinə qəbul olmuşdur. Qeyd etmək istəyirəm ki, məktəbin nəticələri 83% qəbul nəticəmiz vardır. Bilik gününüz mübarək, əziz şagirdlər, hamınıza təhsil ilində uğurlar arzu edirəm. Bayram coşqusunun hiss olunduğu digər təhsil ocaqlarından biri Sumqayıt şəhər 28 nömrəli tam orta məktəbi olub. Bu il məktəbin birinci sinifinə 234 şagird qəbul edilib. Onlardan biri 1D sinifinin şagirdi şəhid övladı Əzizli İnci Nəzər qızı məktəbə ilk addımlarını ataraq tədbirə xüsusi mənəvi rəng qatıb. Sözgedən təhsil müəssisəsinin rəhbəri Araslan Rızayev birinciləri təbrik edib. Onlara gələcək təhsil həyatında uğurlar arzulayıb. Hazırda 28 nömrəli tam orta məktəbdə 2458 şagird təhsil alır. Pedaqoji heyətin sayı isə 101 nəfərdir. Keçən tədris ilində məktəbi bitirən 158 məzundan 136 nəfər yerli ali məktəblərə, 11 nəfər isə xarici universitetlərə qəbul olunub. Onlardan 2 nəfər 650-dən, 9 nəfər isə 600-dən yuxarı bal toplayaraq yüksək nəticə göstərib. Yeni dərs ilini böyük sevinç hissi ilə qarşılayan digər təhsil müəssisəsi isə Sumqayıt şəhər 33 nömrəli tam orta məktəb olub. Hal-hazırda məktəbdə 1432 şagird təhsil alır. Keçən il 68 məzun ali məktəb tələbəsi adını qazanıb. Onlardan biri 655 bal toplayaraq fərqlənib. Eyni zamanda 6 məzun qırmızı attestatla təltif olunub. Direktor Mehdiqulu Aslanov Bilik Günü münasibəti ilə bu il birinci sinifə qədəm qoyan birinciləri ürəkdən təbrik edib. Valideynlərinə göz aydınlığı verib. Digər çıxış edən müəllimlər və valideynlər şagirdlərə uğurlar arzulayaraq onların gələcəkdə ölkəmizin savadlı, bilikli və vətənpərvər vətəndaşları kimi yetişəcəyinə inamını ifadə ediblər. Yeni dərs ili isə minlərlə məktəblinin həyatına yeni ümidlər, böyük arzular və parlaq nailiyyətlərlə başlamağın sevincini bəxş edib. Yeni dərs ilində şagirdlərə bilik zirvələrinə doğru inamla irəliləməyi, müəllimlərə isə gələcəyin savadlı nəslini yetişdirməkdə uğurlar arzulayıblar. Nizami Rəsulov, Fərhad Ələkbərli, xüsusi olaraq Dinas TV üçün.